Köhnə binalardan danışacağıq. Yəni artıq onlar yararlı halda deyil, insanların başına bəla ola bilər. Və bu binaların e, sökülüb yenilərinin tikilməsi məsələsinə toxunduq. İzləyin. Bu bina həm köhnə binadır, həm də yarasız aşırtdır. Divarları üzü çub, taxtaları çürüyüb binanın qəzalı vəziyyətdədir. Bəli, paytaxtda bu cür istismara yararsız binalar hələ də var. Biz hazırda o binalardan birindəyik. Paytaxtın Nərimanov rayonu, Mirsəbala Məmmədzadə 10 nömrəli daxil 4 mərtəbəli tikili. Burada insanlar üçün, sakinlər üçün yaşamaq çox çətindir, hətta təhlükəlidir, demək olar. Durduğumuz yerdə bu bura hər an uçsa bilər. Uçurda əndəfələ yəni, bu tur yaxşı ölkəni insanlar olmur. Yəni başınlar, ayaqları üstünə düşmür də, amma uçulur, dağılır öz özünə. Büyədilən imsar məxənnəti tikilib, uçub tökülü betonlar hamısı kifayət qədər köhnə bilər. Burada yaşamaq məmkəndir. Qalmış belə burada çıxılmaz vəziyyətlər çulub dağılır. Bələk. Bu binanın üzərində 1929-cu -19. ildə tikiliyinə dair yazı var amma sakinlər binanın ondan da əvvəl tikildiyini iddia edir. Bəli, binanın azı 1 əsrə qədər yaşı var. Bina o qədər köhnədir ki, daş daş üstə qalmur əlini hara vurursan uçur, dağılır. Burada yaşamaq çox çətindir oğlum, çox, həddindən artıq hə. O qədər bu köhnəlib ki, hətta yuxarı mərtəbədə gəzəndə, məsələn, oturursan evdə sirkəlenme hiss eləyirsən. Yəni 2 bal, 3 balda olsa bu binalar uçası bir şey idi. Sakinlər iddia edir ki, köhnə binalar sökülərkən düzgün seçim edilmir. Yəni qəzalı vəziyyətdə olan bina qalır, ondan uzun illər sonra tikilən və yaşayış üçün yararlı olan binalar sökülür dedim, orada sağlam daş binaları söküllər, niyə məndə? Bu ev bina, özvə ev bina sökülməlidir. Ya deyirsiniz ki, o bürü binalar, sökülən binalarda vəziyyət buna yaxşıdır. Bu kaskad yaxşıdır bəs. Hə. Ölkədə bayram tətililə əlaqədar qeyri iş günləri olduğundan, mövcülə bağlı adiətli qurumların mövqeyini öyrənə bilmədik. Ekspertlərin sözlərinə görə, paytaxtda istismar müddəti bitən əksər binalar Nazirlə Kabinetinin 25 fevral 2016-cı il tarixli 86 sayılı qərarı ilə pilot layihə çərçivəsində sökülür. Bu zaman işləri icra edən bucaq tikinti şirkətləri olduğu üçün hansı binanı sökəcəyinə də onlar qərar verir. Tikinti şirkətləri daha çox həcmi kiçik, ərazisi böyük olan binaları üstünə verəndilər. Həmin binaları sökərək yerində daha geniş bina tikərək daha çox gəlir əldə etmək üçün. Amma bir-birinə yaxın olan köhnə yaşayış binaları var ki, onu bugünkü normativlərə uyğun söküb yerində yeni bina atışmaq özəl tikinti şirkətləri üçün səmərəli deyil. Hətta oradan Sərarənə belə çıxarlar. Qeyd edək ki, bu günlərdə paytaxtın Nərimanov rayonunda yaşayış üçün yararsız vəziyyətdə olan 8 binanın sökülməsinə qərar verilib. Həmin köhnə tikililərin yerində yeni yaşayış binalarının inşası nəzərdə tutulub.